ordu Rusya sərhədlərinə yaxınlaşdı. Moskva hərəkətə keçdi. Videoya keçməzdən əvvəl kanalımıza abunə olmağı və bildiriş zınqrovunu aktiv etməyi unutmayın. Rusiyanın Vaşinqtondakı səfirliyi Amerika Birləşmiş Ştatlarının Estoniyadakı hərbi manevrlərini təxribat və son dərəcə təhlükəli hesab edir. Telegraf.com xəbər verir ki, bu barədə diplomatik nümayəndəlik məlumat yayıb. Məlumatda Estoniyada sentyabrın 1-dən 10-una dək çoxsaylı raket sistemlərinin tətbiqi ilə təlimlərin keçiriləcəyi bildirilib. Rusiya səfirliyi Amerika Birləşmiş Ştatlarının ordusunun Rusiya sərhədlərinə yaxın 110 kilometr məsafədə fəaliyyət göstərdiyini vurğulayıb. Rusiya Federasiyası dəfələrlə Amerika Birləşmiş Ştatları və müttəfiqlərinə hərbi və təlim fəaliyyətlərini məhdudlaşdırmağı və təlim zonalarını Rusiya NATO təmas xəttindən çıxarmağı təklif edib. Açıqlamada qeyd olunub. Diplomatik nümayəndəlik Amerika Birləşmiş Ştatlarının davranışlarını Avropadakı gərginliyi daha da artıran addım kimi qiymətləndirib. Manevrlərin bölgədəki kəskinləşmiş siyasi vəziyyət fonunda keçirildiyini diqqətə çatdırıb. Rusiya avqustun 20-sində Federasiya sərhədləri yaxınlığında NATO-nun 2 casus təyyarəsinin tutulduğunu elan edib. Eyni zamanda Qara Dənizdə NATO ölkələrinin Fransa və İngiltərənin 2 kəşfiyyat təyyarəsi görülüb.